Hər vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə sentyabr ayının 19-una olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi səhər şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 15-18, gündüz 19-23 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında bəzi yerlərdə arabir yağış yağsa da yağıntının səhər tədricən kəsiləcəyi, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-16, gündüz 20-25 dərəcə isti olacaq. Qarabağ bölgəsində arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-8, gündüz 9-14 dərəcə isti olacaq. Qərb bölgəsində bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir, yağıntının axşama doğru tədricən kəsiləcəyi gözlənilir. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 11-16, gündüz 19-24 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarına gəlincə, burada da yağmurlu hava olacaq, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 12-17, gündüz 19-24 dərəcə isti olacaq. Cənub bölgəmizdə yağıntının ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı var, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-17, gündüz 18-23 dərəcə isti olacaq. Şimal bölgəsində də eyni, bəzi yerlərdə arabir leysan xarakterli yağış yağacağı gözlənilir, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 16-21 dərəcə isti olacaq. Qərbi Azərbaycanda isə havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir, ayrı-ayrı yerlərdə duman müşahidə olunacaq, mülayim cənub qərb küləyi əsəcək. Havanın temperaturu gecə 14-16, gündüz 20-23 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.